اللهم صل على محمد وآل محمد ای کان حیا معصوم جانان رضا معصوم او جزل رواقن شهر گمدا روزه رزوان همشی علر السوم مقدس آد و گربا ای موسا گزی زهرا الدوزی ای موسا گزی زهرا الدوزی بی ده اوجا عالم جداد سم ولی چانی چرامت سم آدو و گربان خانم موسی بن جعفر یادگار جان اطرت سم عالم جداد سم ولی چانی چرامت سم موسی بن جعفر یادگار جان اطرت سم شیعه باشی اصلا صلب سان سایه رحمه موسی رزاتک سم بو اسلام رحمت سن ای موسی گزی زهرا الدوزی سسلو رسنده جنبه دوسته پرچمی سبرین اسلام باشنده تاج اولو بودی رحمتی ابرین همسایه دیر بو پایتخت کشوری عشقین هم حضرتی عبدالعظیمین هم سنن قبرین ای موسا گزی زهرا الدوزی ای اهل بیت نور عین یار پیغمبر هم نام مادر دخت پاچی موسی جعفر سن کریم بیزن سایل کسم احسان سن بیل مقام اسمتی صدیقی ادغر سن کریم بیزن سایل کسم احسان سن بیل مقام اسمتی صدیقی ادغر ای موسی گزی زهرا الدوزی عشقلن ای سلطان وفا شکر یزدان ایلدی زامین آغ رضا افتخار شوکتیم من بیشتین ای نورم ای جلال عزتیم افتخار شوکتیم من بیشتین ای نورم در جهند جنتیم روحنا بی صلوات ذکر الیه بندن آری
marifəm, nə də əbzəd ilə çalışmaram. Bu ləhəb ilə küsmüşəm, Heydər ilə barışaram. Bir də deyəm sözü. Bəndə nə arifəm, nə də əbcəd ilə çalışmışam. Bu ləhəb ilə küsmüşəm, Heydər ilə barışmışam. Səcdədə ya Əli deyib, Allah ilə danışmışam. Səcdədə Ya Əli deyib Allah ilə danışmışam, eşq otunda alışmışam, eşq otunda alışmışam. Bu bir dənə müqəddimə idi, məddah qardaşlarım buyurdular, oxumayacaqlar, çünki vəxtimiz də azdır. Mən istəyəm ki, əsli Fatimələrdən bu gecə oxuyaq, bir dənə Həzrəti Fatimə-i Zəhranın ruhuna ucalı bir salava zikr eləyək. Şim evinin zinəti beş Fatimədir. Əsli mətləbim buydu bu gecə sizə inşallah. Xələt olsun, bayramlıq olsun inşallah. Bu Hüseyniyyədən heç birimiz əliboş naümid qəyitməyə inşallah. Rəhman. Ali Haşim evinin zinəti beş Fatimədir. İtirədin cilvəyi həm iffəti beş Fatimədir. Bu bağın beş gülü iffəti beş Fatimədir. İtirətin cilvəyi cəmiyyəti beş Fatimədir. Öz rədifində bular hər biri bir zöhrədilər. Niyə? Çünki Zəhra ilə həm ad edilər, şöhrədilər. Buyurdum beş dənə tarixdə Fatimə adlı dəyərli, müqəddəs, mütəhər xanım var. Gəlin sayaq görək, bunlar kimlərdir? Amma hərəsin deyəndə bir dənə ucalı salavat istəyəcəm sənlə. Əvvəlin Fatimə madərdir bizim Mevlaya. Bir düz kimi dedi. Həzrəti İmam Əlinin anası. Əvvəlin Fatimə madərdir bizim Mevlaya. İkinci lütfidir, yavərdir bizim Mevlaya. Həzrəti Fatimə-i Zəhra. Üçüncü Fatimə həmsərdir bizim Mevlaya. Əşkiya xirməninə naibədi ümmi bənin, bunu Heydər bəyənib salimədi ümmi bənin, bunu Heydər bəyənib alimədi ümmi bənin. Dörd oğul doğdu, sürud istəmədür gətdi ona, qul huvallah, sonra Heydər mədədür gətdi ona. Üçüncü Fatimə həmsərdir bizim Mevlaya ümmül bəni. Bildüzdə. Əvvəlin bintil Əsəd, İkinci binti Taha, Üçüncü ümmü bənin, Yəni Əbəl Fəzlə ana. Xanım sənə də qurban olaq, Gəlin gələndə, Üzün qoydu Zəhra yanan qapıya. Dedi xanım sənə ruhum qurban, bu əxlaqlı xanım. Üçüncü ümmü bənin, yəni Əbəl Fəzlə ana. Üçünü yazdım olan süfrəyi, feyzin duzudur. Dördüncü Fatimə, Suğradı Hüseynin qızıdır. Salava. Beşinci Fatimə, Azərbaycanlıların ulduzudur.
Beşinci Fatimə Azərbaycanlıların ulduzudur, demə illət nədir, hey Şiə quma sar qaçır, Həq beşdin neçə dərvazəsini qumdan açır Fatimə adlıların şəm-i şəcayası yanır Əsli zəhradı ki, yer göy, ona xatir dolanır. Bir salava zikr eləyəm. Ya Zəhra, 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 ya uca. Ya Zəhra Ya Zəhra Desələr kimdir ki Siddiqə məqam olsun ona Deyərəm Həzrəti Zəhradir Salam olsun ona